Dediğiniz fikir İqor Karoçenkoya məxsusdur və mən bu fikirlə qətiyyən razı deyiləm. Mən eyni zamanda Rusiyanın Türkiyə ilə Cənubi Qafqazda ciddi əməkdaşlıq edəcəyinə və regionda sülhə və stabilliyə yönəlmiş addımlar atacağına əsla, amma əsla inanmıram. Bu Rusiya siyasətinin geosiyasi məhvərinə, geostrateji məqamlarını və ümumiyyətlə Rusiya imperiya şovinizminin məhəkdaşlarına qətiyyən zidd olan məsələdir. Özümüzü illüziyalarına aldatmayaq. Rusiya bölgədə sülhün bərqərar olmasını istəmir. Bu bəyanatlar ayrı məsələdir. Açıqlamalar, diplomatik kazuistika ayrı məsələdir. Gerçək niyyətlər ayrı məsələdir. Nikol Paşinyanın Republika qəzetinə verdiyi açıqlama yalnız zahirən anti-Rusiya meyillidir. Nikol Paşinyan əslində Rusiyanın oynadığı oyunu anlayır və Rusiyaya mesaj verir ki, Moskvanın ssenarisindən xəbərdardır və əksinə addımlar ata bilər. Sadəcə bunu deyib və danışıqlara açıq olduğunu deyib. Nə baş verir? Həmişə 30 il ərzində Qarabağdakı separatçı klan Ermənistanın daxili və xarici siyasətini müəyyənləşdirib. Hətta kadr siyasətini müəyyənləşdirib. Robert Koçaryan və Serj Sarkisyan bilavasitə Xankəndidəki xuntanın sabiq rəhbərləri və yetirmələrdir. Məhz onların sayəsində Ermənistan siyasətində və cəmiyyətində və sosiumunda Qarabağneri, yəni Qarabağlılar adlı klan formalaşıb. İndi isə situasiya dəyişib. Əgər 2020-ci ildən sonra, indiyə qədər olan dövrdə, Nikol Paşinyan Qarabağlı ermənilərdə bir qədər rahatdır. Çünki onu bilavasitə marioneti olan Araya Qarutunyan Xankəndidəki xuntanı idarə edirdi. Lakin məhz Rusiyanın təlimatı ilə ora göndərilən Ruben Vardanyan situasiyanı çalxalayaraq, gərginləşdirərək Bako Saakyan və Arkadi Qukasyan, bunlar xuntanın sadiq rəhbərlərdir, triumvirat quraraq Araya Qarutunyanı faktik olaraq istifaya vadar etdilər. Beləliklə Paşinyan Qarabağ klanı üzərində Xankəndidə nəzarət etirdi. Lakin bu ssenarinin birinci mərhələsi idi. Rusiyadan, bir daha deyirəm, Rusiyadan alınmış təlimatlar əsasında hərəkət edən bu dəstə sonradan Ruben Vardanyanı və yaxud da hər hansı bir başqa şəxsi İrəvana ezam etmək, Paşinyanı devirmək məqsədi ilə Ermənistanın sabiq prezidentləri Robert Koçaryan və Serj Sarkisyanla müəyyən mənada situativ müttəfiqlik qurdular. Heç təsadüfi deyildi ki, İrəvandakı mitingdə siyasi türkülər olan iki qoca Serj Sarkisyanla Robert Koçaryan peyda oldular və bildirdilər ki, Arayekin istifasına sevinirlər, sevinclə qarşılayırlar. Bu o deməkdir ki, Rusiya artıq Ermənistandakı narrativlərin, təsir agentlərini işə salaraq, Ermənistandakı situasiyanın nəzarətindən çıxaraq, qərbə meyillənmənin sürətlənməsinin qarşısını almaq üçün real addım.